Değerli izleyicilerimiz, her vaxtınız xeyir olsun. Bugünləri sizleri Xırdalan şəhərindən salam edirik. Xırdalan şəhərinin mərkəzində, çox gözəl bir ərazidə, 3 otağa düzəlmə mənzil çəkib göstərəcəm sizlərə. Mənzilimiz elit bir binada, gözəl bir kompleksə yerləşir. Binamızın 2 ədəd sürətli lifti var, değerli izleyicilerim. İnanın ki, bu mənzildə yaşayan üçün avtomobil istifadə etməyə ehtiyac yoxdur. Yəni, çox gözəl bir ərazidir, mərkəzdir, bazarın yaxınlığıdır, məktəblərin yaxınlığıdır. Hər iki sektor, Rus sektoru, Azərbaycan sektoru, yəni çox gözəl bir ərazi, möhtəşəm bir ərazidə yerləşir. Çəkilişə başladıq dəhliz hissəsindən. Dəhliz izləyicilərimiz, gördüyünüz kimi, gözəl bir dəhlizi var. Hətta qardrob da yığa bilərsiniz rahatlıqla. Solda yerləşir sanitar qovşaq, yəni mənzildə hamam otağı və sanitar qovşaq ayrı-ayrılıqda nəzərdə tutulub. Başlayaq ilk növbədə sanitar qovşağı göstərək. Dəyərli izləyicilərimiz, bu arada sizlərdən xahişimiz odur ki, kanalımıza abunə olub bizi izləyəsiniz. Və belə gözəl mənzilləri bizim kanalda görə bilərsiniz. Burada isə yerləşir birinci yataq otağı. Gördüyünüz kimi mənzilimizin döşəməsi parketdir. Bir daha qeyd edirəm, yüksək səviyyədə təmir olunub. Divar kağızları bahalı divar kağızlardır. Kim alsa Allah xeyir versin. Çox gözəl mənzildir. Keçirik digər otaqlara. Burada yerləşir ikinci yataq otağı, qonaq otağı və qonaq otağın yuxarı hissəsində isə mətbəx nəzərdə tuturub. Bura isə hamam otağıdır. Gəlin hamam otağına baxaq. Dəyərli izləyicilərimiz, sizin də satışda mülkləriniz, evləriniz, kommersiya obyektləriniz varsa bizə müraciət edə bilərsiniz. Satışında sizə köməklik göstərəcək. Burada isə yerləşir ikinci yataq otağı. İkinci yataq otağından da eyvana çıxış var. Yəni, hər iki yataq otağından eyvana çıxış var, dəyərli izləyicilərimiz. Mənzilimiz tam yaşayışlı bir binada, 14 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Bütün kommunallar qoşulub, qazı, su, işığı daimidir. Bura isə qonaq otağıdır. İstilik sistemi, kombi sistemidir, çəkilib, hazır vəziyyətdə. Yəni, çox gözəl bir ərazidir. Bir daha qeyd edirəm. Xırdalan şəhərinin tam mərkəzi. Bura isə mətbəx nəzərdə tutulub. Mənzilimizin kvadratı 89 kvadrat metrdir. Qiymət 110 min manatdır. Növbəti çəkilişdə görüşərik.